Ben senin bu işine laf mat kalmışam. Biz burada silah kaldırırıq, yolu bağlayırıq, hökumete meydan oxuyuruq. Sen onun elçilərinin qabağından qaçırsan Kərbəlayı. Cəmaat elə bilər biz ondan qorxuruq. Qəblo, sən hər şeyi öz arşınınla ölçmə. Mən Abbasqulu bəyin qabağından qorxub qaçmıram. Bizim aramızda kişi dostluq olub. Üzdə gəlsək, ya mən gərək onun sözünü yerə salmayam, ya da kəsdiyimiz duz çörəyi ayaqlayam. Haqqı salamımızın da üstündən qələm çəkəm. Bu da mənim üçün çətindir. Abbasqulu bəy ağıllı adamdır. İşi başa düşür, özü Qarabağlardan geri qaydacaq. Kərbəlayı, heç ağlım kəsmir ki, Abbasqulu bəy əli boş qayda. Salam aleyküm. Salam aleyküm. Aha! Möhkəm dayanıbsınız. Kərbəlayı, dayanma nədir? Yiyib içib yatırıq, tüfənglərimizin lüləsi pasatı. Ağa, Əbülfəzl Abbasın qara gözlərinə and olsun. O şura hökuməti bizdən qorxur. Qorxur da sözdür. Lap üydü. Kərbəlayı, lap məəttələm. Necə olub ki, 300 il padşahlıq eləyən Nikolayı bu qorxaq hökumət yıxdı? Valla, Nikolay evini öz əli ilə yıxdı. Çünki hələ heç kim Kərbalaya tüfək çörməmişdi Nikolaydan başqa. Bax, bu gözlərimlə görmüşəm. Kəndləri, şəhərləri xaraba qoyan top gülləsi. Müqəddəs dərgahdan ancaq 3 qızıl kərpiç salıb. Allahümme sallallahu. İndi də həmin kərpiçləri gündüzlər qoyurlar yerinə, gecə gəlib görürlər ki, düşüb yerə. Çünki ona kafir gülləsi dəyibdi. Ona görə mübarək ziyarətgaha hörülmür. Qurban olun belə hökumətə ki, Kərbəlayın heyfini Nikolay Köpəyoğlu da yaman ala bildi. Hadi hey! Yaxınca görüm. Sen bilirsən ki, Çəmən kənddə bunları doğrayıb quyuya töküblər. Bilirəm. Səni də tikə-tikə doğratdırıram. Dilini fərağat saxla küçük. Qanmadığın sözü danışma. Niqalayı Müslümanların Allah'ı yerlə yeksan eləyib. Allahümme. İtin o qorğuduğu bu rəyəti. Başdır.